Bilirsiniz, bu adamlar yazıq adamlardılar. Siyasi baxımdan yazıq, həqiqi mənada yazıq adamlar. Fikir verin, 1992-ci ildə, 20 il bundan əvvəl, 19 il bundan əvvəl, 18 il bundan əvvəl bu adamlar Azərbaycanda prezident səlahiyyətini icra edəndə, parlament spikeri olanda, dövlət katibi olanda, Paşinyan İrəvanda hansı qazetdə bir reportör idi. Zirinski Ukraynada, nə bilim, hansı teatrda aktör idi. Saakashvili gənc tələbə idi, oxuyurdu xaricdə bir gürcü tələbəsi kimi. Nə bilim, Poroshenko biznesinə təzə başlamışdı. Açıq şəkildə dəstək bu adamlar hakimiyyətdə idi, Emin bəy. Bu adamlar hakimiyyətdə idi. Bu adamlar indi, ya elə deyir, Amerika nədir? Bu adamlar təzdən qayıtdılar müxalifətə 20 neçə ildə artıq 28 ildə müxalifətdədirlər, Emil bəy. Amma bu dediyim adamlar hakimiyyətə gəlirlər, hakimiyyətdən yedirlər. Hakimiyyətə gəlirlər, hakimiyyətə yedirlər. Ona görə adama deyərlər ki, ayıb olsun. Gürcüstanda ziyadistlər çoxdan siyasətdən gediblər. Çünki bildilər ki, artıq olarlıq deyil. Çox da biraz ziyadistlərdən nümunə götürün. Gedin, gedin təqavüdə, verin öz partiyalarınızı gənc nümayəndələrinizə. Bəlkə onlar onları harasa çıxartdılar. Və durub elə bir miskin, siyasi baxımdan miskin adamların, partbilet alverində adları hallanan adamların, müxalifətçiliyi yox, artıq bu müxalifətçilik, bu vətən xainliyidir. Emin bəy, durub demək ki, biz Ermənistan özümüzdən 6 dəfə zəif dövlətə qalib gəlmişik, kimə qalib gəlmişik, demək adam artıq bu müxalifətçidir. Bu, balaca cığal uşaqlar olur. Hı-hı. Özünü artıq balaca cığal uşaq kimi aparan adamların bizə nəsə deməyi, biz gülüş doğru, olsa cəmaat olan cavabını verir. Xalqın gözündə bu vəziyyətdə olmaqları, bu qədər tərəfdar, bu qədər artıq partiya səviyyəsindən artıq bir QHT səviyyəsində, QHT-dən də balaca bir səviyyə çevrilmələri onların hansı vəziyyətdə olmalı, onların xalqın cavabıdır. Onda durub